Milli Məclisə seçkilərlə əlaqədar deputatlığa namizədliyi qeydə alınmış şəxslərin seçki qabağı təşviqat kampaniyası sabah başa çatır. Seçki məcəlləsinin müvafiq maddələrinə əsasən qeydə alınmış namizədlər, namizədi qeydə alınmış siyasi partiyaların blokları, səlahiyyətli nümayəndələr, vəkil edilmiş şəxslər tərəfindən aparılan seçki qabağı təşviqat kampaniyası səsvermənin başlamasına 24 saat qalmış dayandırılmalıdır. Fevralın 9-u keçiriləcəyi Milli Məclisə seçkilərlə əlaqədar bu müddət fevralın 8-i saat 08:00-a qədər olan dövrü əhatə edir. Qeyd edək ki, qeydə alınmış namizədlər, namizədi qeydə alınmış siyasi partiyaların blokları, səlahiyyətli nümayəndələr, vəkil edilmiş şəxslər tərəfindən aparılan seçki qabağı təşviqat kampaniyası səsvermə gününə 23 gün qalmış, yəni yanvarın 17-sində başlanıb. Deputatlığa ümumilikdə 1637 nəfərin namizədliyi qeydə alınıb. Onlardan 300 nəfərdən çoxu namizədliyini geri götürüb. Fevralın 9-unda keçiriləcək seçkilərdə 1300-dən çox namizəd mübarizə aparacaq. Ümumilikdə 125 seçki dairəsi üzrə 5573 seçki məntəqəsində səs vermə keçiriləcək. 3 təşkilat səs vermə günü exit poll keçirdəcək, artıq Mərkəzi Seçki Komissiyasından qeydiyyatdan alınıb və həmin exit poll təşkilatları Fransanın və Amerikanın tərəfdaşları ilə birlikdə keçirdəcəklər. Seçkilərin gedişatını izləmək üçün 1000 seçki məntəqəsində web kameralar quraşdırılıb. Bu web kameralar vasitəsilə dünyanın istənilən yerindən girib birbaşa səs vermənin gedişatını müşahidə etmək olar. Web kameralar yerləşdirilmiş bütün seçki məntəqələrində hamısında Nəqliyyat Rabitə və İnformasiya Texnologiya Naziri Mərkəz Seçki Komissiyasının sədri ilə bir yerdə baxışda keçirdilər. Kameralar tam hazır bir vəziyyətdədir. Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar 77721 yerli müşahidəçi, 59 beynəlxalq təşkilatdan 883 beynəlxalq müşahidəçi akkreditasiyadan keçib. Xatırladaq ki, bu Milli Məclisə 6-cı çağırış seçkilərdir. Parlamentə 5 il müddətinə 125 deputatın seçilməsi nəzərdə tutulur.